Selam aziz dostlar. Gördüğünüz gibi İstanbul'un Sarıyer semtinde HDRF Parkı'nda yanındayım ben. Arkamda gördüğünüz park HDRF Parkı'dır. İsteyirem HDRF Parkı'nı size görseden. Gördüğünüz bu yer HDRF Parkı'nın karşısıdır. Burada yazı parkın adı HDRF Parkı. Bizim bayrağımızdan, Türkiye'nin bayrağı yan yana. Kız Galası'nın şekli var burada. Başka Bakıda yerleşen tarifi abilerin şekli de var. Parkın arazisi elə də böyüdür. Ama bazı da dur yani. Park çok güzel bir yerde yerleşir. Mərmərə dənizin sahilinde. Heydər Əli Parkında Heydər Əlinin heykəli. Heydər Əlinin heykəli. Bunlar da motosikletçiler de gelirler burada istirahat etmeye. Motosikletten saklıyorlar burada. Neye var motosikletler de maşallah. Nezeteler de. Burada deniz sahili. Karşıda gördüğünüz körpü. Boğaz körpüsü. Üçüncü boğaz körpüsü. İnsanlar istirahat edirlər. Maraqlı bir gəmi də var burada. Heydər Əliyevin heykəlindən əlavə Atatürk'ün də heykəli var bu parkda. Gördüyünüz kimi. Və burada Atatürk'ün dediyi bir sözlər yazılıb. Azərbaycanın kədəri bizim kədərimiz, Azərbaycan sevinci bizim sevincimizdir. Mustafa Kemal Atatürk. Parkın ərazisində uşaqların oynaya biləcəyi atraksiyonlar var. Yəni çox gözəl bir yerdir həqiqətən. Yəni İstanbul'a gəlib bura gəlməmək məncə çox şey olardı, günah olardı. Hava da çox gözəldi. Hava da çox gözəldi. Bitti yatıb burada. Sərində. Oturmaq üçün belə bir yerlər də var burada. Gəlib burada da otura bilərsiniz. Çox mənzərəldir burada. Çox mənzərəli yerdir, həqiqətən. Sakitçilik, təmiz hava, təbiət. Normalda burada gəlib balıqda tuta bilərsiniz. Yəni bu sahildə vurub balıqda tuta bilərsiniz. Deməli məlumunuz, yəni koronavirusa görə məsul icazə verilmir də balıq tutmağa hələ ki. Koronavirusdan sonra yəni gəlib burada balıqda tuta bilərsiniz. Konkret motosikletlər ləzzət elədi. Bu motosikletlər. BMW dözə markaları. Düzü bu planlaşdırılmamış bir şeydi, video idi. Prosta buradan keçirdim deyə istədim Heydər Əliyev Parkın, İstanbul'da yerleşen Heydər Əliyev Parkın sizi ətraflı görsədən, bilmirəm tam nə dərəcədə görsətmişəm, görsətməmişəm. Videomu bəyənib kanalıma abunə olursanız, sizə çox minnətdar olaram. Hər birinizə təşəkkür edirəm. Çox sağ olun.